Canavar Naxçıvan Beynəlxalq Hava Limanına hoş geldiniz. Havanın hərarəti müsbət 28 dərəcə Selsidir. Təhlükəsizliyiniz üçün sizdən xahiş edirik. Kapitan qoruyucu kəmərləri bağlı işıqları söndürənə qədər yerlərinizdə əyləşin və qoruyucu kəmərləri bağlı saxlayın. Oturacağınızı nəzərdən keçirin, şəxsi əşyalarınızı hava gəmisini unutmayın. Bagaj rəflərini açan zaman ehtiyatlı olun. Hörmətli sərnişinlər, hava gəmisindən çıxış mərhələli şəkildə təşkil olunacaqdır. Bu səbəbdən xahiş edirik, qoruyucu kəmərləri bağlı işıqları söndürdükdən sonra da öz yerlərinizdə qalasınız və təyyarə vələcilərinin təlimatına uyğun hava gəmisi tərk edin. Bizim uçuşunuz üçün bütün uçuş heyət adından sizə təşəkkürümüzü bildiririk və yaxın gələcəkdə sizinlə bir daha görüşməyə çox şad olarım. Diqqətinizə görə təşəkkür edirik. Ladies and gentlemen, welcome to